Qoy cəmaat da görsün ki, bax bizim yaşayışımız budur. Bizim dolanışığımız, bax bu zülümlə 21-ci əsrdir. Yollar çəkilir, körpülər salınır, təzə yollar çəkilir. Bizim taxta körpümüzü də söküblər, bizi bax bu palçığa möhtac eləyiblər. Bu gördüyünüz bu yola, bu palçığa möhtac eləyiblər. Biz unumuzu alıb gətiririk buradan, at arabasına qoyub təzədən evimizə aparırıq. Xahiş eləyirəm, indi yetkililər bu barədə özü götürsünlər, bizə kömək eləsinlər, yardım eləsinlər. Masallı rayon Xırmandalı kənd sakinləri kənd yolu zəbt edildiyi üçün gediş-gəliş məhdudlaşdırılmasından şikayət edirlər. Kənd sakini Cəmaləddin Hüseynov 1998-ci ildən ona verilən pay torpaqda ev tikib yaşadığını deyir. Onun sözlərinə görə ev tikdiyi vaxtdan istifadə etdiyi yolu xəritədə həyətlərinə daxil olmadığı təqdirdə iki qonşu öz aralarında bölərək dəmir hasarı alıblar. Məsələ ilə bağlı aidiyyatı orqanlara müraciət etdiyini deyən kənd sakini əllərində zəbti təsdiq edən aktın olmasına baxmayaraq problemin həll edilmədiyini deyir. Cəmaləddin Hüseynov buna səbəb kimi yol kəsənlərdən birinin ərazi üzrə icra nümayəndəsinin qudası olduğunu göstərir. Kənd sakini yağmurlu havada vəziyyətin daha da pisləşdiyini və hər hansı fövqəladə hal baş verərsə onlara heç kəsin köməyə gələ bilməyəcəyini qeyd edir. Şikayətçi aidiyyatı qurumlardan onlarla kəndlinin əkin sahəsinə getmək üçün istifadə etdiyi yolun bərpa edilməsini xahiş edir. Mən bir ay bundan qabaq gediş-gəliş yolumuzu məhdudlaşdırılıb buradan salınması barədə sizə video çəkmişdim. İndi, yəni o günümüzə şükür imiş. İndi bax bu, buradan bizim yolumuzu əlimizdən alıb bu yolu bizə göstərənlər, evimizə getmək üçün gediş-gəliş yolu kimi göstərənlər, görəsən buradan keçib gedə bilərlərmi evlərinə?